Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Çəkilişimiz Bərdə tikinti bazarındadır. Bugün bura gəlişimizin məqsədi. Dünən çəkilişimizdə özünüz görüb şahid oldunuz. Səkinə nənəmiz bizə müraciət etmişdi odun alınması ilə bağlı və sağ olsun bizim bir neçə xeyirxah qardaşımız bizə vəsait yolladı Səkinə nənənin odununun alınması üçün. Deməli 5000 rubl vəsait yollayıbdılar. Onun 1500 rublunu Bakı şəhər sakini Moskva şəhərinə Ramiz qardaş yollayıbdı. 1500 rublunu Moskvanın Şəri rayonunun Dəmirçi kəndindən Elman qardaşımız və 2000 rublunu isə Ağzabədli rayon sakini Pərviz qardaşımız. Bu da cəm şəkildə dəyərli izləyicilər 110 manat vəsait edir. Qardaş isə odunu, yəni bir cərgəsini 120 manata satırdı. Biz isə xahiş etdik ki, qardaşdan, yəni bizim maksimum 100 manat pulumuz var bu odunu alınması üçün. Və qardaş da sağ olsun bizim dediyimiz qiymətə odunu verdi. Və 10 manat isə sürücü əmmizə verəcək, aparıb odunu səkinənin həyətinə boşaldacaq. Buyurun qardaş, Allah bazarınızı versin. Allah sizin də canınızı sağ eləsin. Allah sağ eləsin, abi üçün. Təşəkkür edirəm. Təşəkkür edirəm. Elər, gəl. Allah ilə xeyirxah olanlara kömək edin. Gəl bu cərgəni tulla. Bir kömədə də oradan birini tulla. Yox, qardaş, bu cərgəni pütöy verdi. Sağ qurban olun. Onda arxada kömək edin. Dost satmağı gördüm. Arxada kömək edin. Ha, mən də kömək edin. Sən onunla oradan götür bunu düzə. Hə, düzət də qardaş. Sağ qurban olun. Oradan bunun üstünü düzət, pütöy cərgəni verdi. Niyə? Hay ne korkutun sen? Evet, evet. Hayır, insanlar kimse yardım edirler. Kalkıma yardım edirler. Bu arada ben de buradan alıp bir oğlan apardım. Zillen apardım. Öyle mi? Mektepte olan arabası. He, he, mektepte yok. Burada İngi Batum bir önünde. Hala perde diyor. He, ay yaşa, ay yaşa, ay yaşa. Yıldır, gel burada lan. Yıldır, kalkın götür oğlan. Kardeş bu odun yaş odun derler bu. O iki tane o yaş yok. Bunlar kuru. Sen onu yedir. Kurusu da var. Pıra pıra yarış yetmez. Ver kurusu yiyor. Hemen çıkar ver. Ver de kurusun ver. Daha boy yaptırır şöyle. Bir var dedi ki şey fiyatı olsun. Ha, kuru ver de sana kurban olun. Koca arvattı da kuru olsun. Bu tanıysan laf yaksıdan ha. Tanışa da mənim de yaxşı mal verir. Deməli, dəyərli izləyicilər, digər şəxslər də maddi yardımlar göndərsinlər. 2000 rubl eli bazımız göndərsin. 1000 rubl. Deməli, 32 kəndində Emin qardaşın ailəsi üçün. 1000 rubl isə, 1000 rubl isə digər bir şəxs üçün göndərsin. İnşallah kitabımıza yazmışam, videomuzda ətraflı səsləndirəcəm. Və 23.000 rubl isə 23.000 rubl isə digər qardaşlar vəsait göndərdi. Bu günlərim Göçər kəndində yaşayan və digər kəndə yaşayan az təminatlı ailələr üçün ərzaq məhsulları alacaq. Əmirxan əmizə 3.500 rubl vəsait göndərdi. Göçər kəndindəki 5 ailə üçün hər ailəyə 25 kilogram un alacaq. İnşallah bunların hər birini ikinci çəkilişimizi izləsəniz, ikinci çəkilişimizdə görüb şahid olacaqsınız. Və bizim daimi izləyicimiz, daimi bizim xeyriyyəçilə maddi yardımlar göndərən Göygöl rayonunun Aşıqlı kəndindən qardaş da qeyd etmiş ki, əgər Səkinə nənənin odununa vəsait göndərilməsə dərhal bizə deyərsiniz, mən həmən vəsaiti göndərərik. Qardaş sağ olsun, yəni digər qardaşlar göndərdiyi üçün o qardaşa biz müraciət eləmədik. Gəlmirsən bayraq? Tətərsən, nə var, nə yox? Sağ olunuz. Vəziyyət sağ olsun. Hə, bura ki görürüm, də? Sən nə qabaq qoy görürüm, hə? Qabı görürüm. Tətərsən, yaxşı.
Ana səsin ana. Heç ağır. Odun məsələsi alınmadı bizdə. Canın sağ olsun, ağır alınmadı, alınmadı. Ağır özümüz öldürək. Yani deyəldim ki, yani biz arxeyin olmadı, odun yine, ala bilmədi. Yandırıb sarılına satıb, pletəri yandıracaq, canın sağ olsun. Elə, hə? Nə qayrıq deyilsin? Getdin, apardığın da əsət elədi. Getdik bazara. Olma, odun yoxdur. Odun var, hep olmadı. Oy? Göndərmədi qardaşlar. Niyə görə? Dedi Səkinə hal özü pensiya alır, geçsin pensiyasından alsın da. Səs, Allahın qurulun haqqı, onun canlandı ki, mazərin canı üçün. O pensiyada mavir, qəpi qarası Allah mənmiş gözü belə önə alsın. Səncə dəyərlər o sözü? Ha? Səncə o sözü dəyər qardaşlar? Allah nə deyim? Nə bilir bu? Dedilər Səkinə niyə canımız da qurban? Oo, yox, elə demişsən Allah mənim canım sizə qurbandır. Yox, yox. Dedilər Səkinə niyə can da qurban? Hey, yox, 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 yox. Səkinə nə, sizə bir zərgə odun aldıq. Deyirsə qalmaz. Elə bilə dedim də, dedim görüm Səkinə nə reaksiya verir. Görüm mənə deyir. Hə, qurbandır sizə canım. Bir zərgə odun aldıq 100 manata. 100 manata. Hə, hazır doğranmışı Səkinə nə. Bazardan aldıq. Hə, doğranmışını aldıq. Sən dediyin töydür. Hə, yox, elə mən dediyim odur. Vallahi Allah haqqı, neçə yerdən soruşduq, 120 manata dedilər, 100 manata aldıq. Yox, yox. Mən nə dedim sadə? Dedi o arvada biz odun dalğalardan bir oğlandı. Dedi bir dəfə də məndən gəlib alıb. Olar, olar. Yox, yalan deyir. Hə, mən... Bir maskiviş dolu odundur. Hazır quru doğranmış odundur. Deməli Səkinə nənə, vəsaiti göndərənlər kimdir? Səhər gətirəcəklər. Yox, indi gəlir, 5 dəqiqə çatır. Hə, hə, hə. Deyir, çatdı. Hə, bu da sənin odun. Hə, gəl bəri. Gəl bəri, gəl bəri. Verəcək, verəcək. Bura boşaldıb Səkinə nənə, buradan belə yığmaq olar. Biraz bəri versin. Hə, Şəhriyar, gəlsin. Gəl bəri Səkinə nənə. Şəhriyar, gör nə qədər verə bilir, versin arxıya. Deməli Səkinə nənə, onun 2000 rublunu, 2000 rublunu Ağcabədi sakini Pərviz qardaş göndərib. 1500 rublun Bakı sakini Ramiz qardaş göndərib. 1500 rublu Naxçıvan sakini Elman qardaş. Yoxsa şey olmaz ki. Nə? Sən əziyyət. Mənə əziyyət var. Allah sənə kömək olsun. Allah razı olsun. Sən əziyyət olmasın. Deyir eləmə. Uy Allah, mən öldü Allah. Allah bizi kanamış. İndi inşallah qutarsın. Qutaranda yenə bir zərgə alır. Hələ? Görəcək qışı. Hə, görəcək, görəcək, görəcək. Plətəni yandıracaq. Yox, qutaranda denən. Uşaqlı qardaşlar deyib, haçan qutarsa deysin. Yəni arxayın çox ürəkli işlətdə, özünü soyuqlatma. Gəl yar. Elə bir dəkələ vermiyəsəniz ola bilməyəm. Yox, gəlməz axı, buradan belə boşalırlar. Bunu hara yığmaq istəyirsən? Dəm dəmin üstün. Hə, davay, Rustan, sən kameranı tut. Şəhər yar, sən tulla yerin, mən buradan cərgəyə bırakacağım. Sen Allah sen niye gördün ay bala? Görsən.
Dəyərli istəyirdə, Samayənin adımı çəkdi. Səkinən önənin odunludur, bax bu qaydada cərgiyə vurduq. Sağ ol. Səkinən önə. Ay Səkinən önə. Canın cənnətə. Bizə ayırıb sözün, qulluğun, tapşırığın. Girib bir çiçək çay içirdim. Allah var eləsin. Allah var eləsin. Halal xoşun olsun. Sağ ol, var ol. Allah sənə əti eləməsin. Təşəkkür edirəm. Allah xudaya bəndə arayım. Sənin azar bir arayım. Mana verdim. İraq canından. Sən qal. İraq canından elə söz demə. Yox. İnşallah qutaranda deyərsən. Allah qoysa, Allah qoysa. Allah qoysa, Allah qoysa. Mart ayında da bir cərgə alarıq. Yox, qutarı deyirəm, ona da getdi. Haqqı? Hə. Bununla da getdi. Belə dəyərli izləyicilər, birinci çəkilişimizi sona çatdırdıq. İnşallah dərhal da gedib ikinci çəkilişimizi hazırlayırıq ki, ikinci çəkilişimizdə də 10 alə bugünlərin yardımlarımız olacaq. Xahiş edirəm dəyərli izləyicilər, videolarımızı bəyənin, videolarımızı paylaşın ki, daha çox insanlar çəkilişlərimizdən xəbərdar olsunlar. Fərqi yoxdur. Onsuz da ikinci çəkilsiz yeri. Bunu birinci çəkilişə götürdük. Bunu dediyim kimi bir yüngül çəkil basaq mətləmək. Hı? Yəni birinci çəkil, yadıma sağ. Çəkəndə ataram. Neçə dəqiqə lazım sağ? Bir dəqiqə yarım. Belə yaxşı. Uzun olmasın. Şey, qaqa yer də onları ora. Arxaya yığın. Biz hələ 2 saatdan sonra gələcəyik. Şıxan. Arxaya yığın. 2 saatdan sonra gələcəyik. Tamam, ben burada olmayacağım, memur olacağım, evden tanıtılamazsın. Bir denende ne alınır? Bak, bir məhsul, bir bazarlıkta ne var? Maska yok, çekmiyorum. Maska yoksa çekmiyorum, yaxşı. Maska gelende çekeceğim. Deyim de, pesoktu, evim kelle getti. Çekin elinde. Çekin elinde, pesok 2 kilo, kelle getti 2 kilo, çolpa 1 kilo 370 gram, makaron 2 patka, sosuna günəbaxan yağı, çay azar çay 250 gramlı. Günəbaxan yağı nə qədər? Litrində. 1 litrlik. Deyir də mən onu məsəl göstərməyəcəm. Yumuru deyib 1 kilo, 5 dəyirsə aş deyirsə 1 kilo, mərci 1 kilo, noxud 1 kilo, ondan sonra qreçka 1 kilo, xörək duzu 1 paçka, zemlyanski yağı 5 kiloluq, sun safetka 1 paçka. Ay su, məbləğ nə qədərdir? Bu Elifdə 49.95 qəpik. Ha indi bir ağa var da yanımda. Nəysə 50 manat da. 50 manat. Oldu. 2 saatdan sonra gəl götürə bilərik tam sərbəst. Hə, sərbəst. Oldu. 2 saat 10 dəqiqə hazırdır. Yaxşı, torbaları möhkəm elə. Narahat.